Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya mürselin Seyyid Muhammed ve ala alihi ve ashabihi ecmaîn ve ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aleykümselam. Ve yani yığınacağımıza sebep hakiki deyin. Kardeşimizin evladına hakiki deyin. Allah kabul etsin. Ve Allah bir farkı yoktur. Kız da oğlan da Allah salihlerden etsin. Ve tabii ki deyirik hemşe ki bu əqiq bir dənə heyvan kəsmək deyil məqsəd və ya yiyib içmək deyil. Həmçinin insana hörmətdir, insanı saymaqdır. Baxmayaraq o insan balacadır və ya böyükdür. Onu göstərir ki, İslam insana diqqət edir. İslamın insanlara diqqəti. Və həmçinin görsənir ki, İslam hələ insan doğulan gündən artıq ona fikir verir. Bu bir işarədir ki, artıq insandır və ona aid olan əhkamlar var və o mərhələ ki, yaşayacaq. Hər mərhələn öz əhkamları var. Və bunu göstərək, əlhamdülillah, dinimiz insana diqqət edir və dinimiz insanların xeyri üçün gəlib, insanların xeyrinə çalışır bu dünyada və axirətdə və nə zərərdirsə bu dünyada və həmçin axirətdə dinimiz qadağan edib. Yəni, bu bizim dinimizin bizə qarşı diqqətidir. Allahın bizə qarşı olan diqqəti. Lakin biz elə diqqətlə yanaşırıq Allah-u Teala əhkamlarına, Allah-u Teala'nın əmrlərinə, nəhlərinə. Təbii ki, yox. Qüsur çoxdur. Ona görə insan, əgər buna başa düşsə, təbii ki, bu insan vadar olmalıdır ki, heç olmasa utanmalıdır. Utanmalıdır Allahdan. Çünki Allahdan utanmaq həyanın bir növüdür. Ən birinci həya Allahdan olmalıdır. Və necə qul azad ola bilər bu nemətin müqabilində Allahdan? Allah Taala əmrinin Allah Taala əmrlərinə tabi olmaqla və nəhilərindən çəkinməklə, Peyğəmbərinə tabi olmaqla, Peyğəmbərin də həmçinin nəhilərindən çəkinməklə və Allah Taalanın çağırışını qəbul etməkdir və bu nemətlərin müqabilində ona heç olmasa biraz şükür eləməkdir. Ona görə namaz ən birinci şəhadətdən sonra vaciblərdən biridir. Ən birinci. Və yeganə ibadətdir ki, öz xüsusiyyətləri var. Hansı ki, başqa ibadətlər onun kimi ola bilmir. Məsələn, xüsusiyyətlərindən yeganə ibadətdir ki, başqası sənin yeri və bu ibadəti eləyə bilməz. Yeganə ibadətdir ki, səfər, xəstə və s. hallar olanda hətta döyüşdə düşmür qoynundan. Yeganə ibadətdir. Oruc belədir ki, səfərdə tutmaya bilərsən, zəkat həmçinin geciktirə bilərsən, həc gedməyə bilərsən, müəyyən səbəblər olsa məsələn, amma namaz yox. Baxmır səbəbə və baxmır hətta yaşa. Ona görə hətta həddula çatmamışdan qabaq tələb olunur. Şəriət tələb eləyir, deyir tələb eləyir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, uşaqlarınızı 7 yaşında namazı deyin, 10 yaşında vurun. Yəni tələbi artırın. Və bunu göstərir namazın yerin dində. Həmçində insan başa düşməlidir ki,
bu ibadetler ki var. Bu Allah bize ne kadar nimetler ki verip onun mukabilinde bir şükürdür. Mesela zekat sana verdiğin mukabilinde bir şükürdür. Valla ki yine buna bakmayarak sen zekat çıkardığında yine hasara uduzmursan. Allah subhanahu teala gör ne diyor? Allah teala demir sen kazandığın maldan zekat ver. Deyir biz sana verdiğimiz. Deyir ki biz sana verdiğimiz. Yani sen veripler bunu. Allah verip sana bunu. Sen özünden şey demem sana. Deyir ki çalışmışsan. Ama Allah'ın izni olmasaydı. Allah'ın kaderi olmasaydı. İstemeseydi. Vermez sana. Verip sana. Onun mukabilinde ilde bir defa 2% yarım isteyeyim senden 2% yarım. 2% yarım o boyunun kabağında işledim. 2% yarım. Hiçbir ülke nalogu böyle götürmüyor. Yani gürüt nalogu da bu. Böyle bakanda. Hansı ülke ise 2% yarım götürdü ki ne dersin? Halik görsen. Al isteyeyim. Ve öz için de istemir. Deyip ki vergiyle imkansızlar çatırlar, ne sen hacı var, ne sen orucu var, tam sen için deyip. Ve deyip vergiyle onunla sana hele mükafat da verip. Görünce Rahman Rahimli diye. Yani böyle Allah'a ibadet edememeyi olan. Böyle Allah'a baş eğmemeyi olan. Sen başa düşen utanan. Utanmalı hakikaten. O müqabilində çox az istəyib, çox namazlar da çox az istəyib müqabilində nələr verib. İldə də bir dəfə oruç istəyib, bir ay. O da bizim xeyrimizdir. Hər halda bizim xeyrimizdir. Heç də bizdən gedmir, qardaşlar. Ona görə, qardaşlar, bu nimətlər, bu peyğəmbərlərin yollanmağı, lakin insanlar nankördür ki, olsun. Şükür edən az olur. Görünəcə nankordular ki, 124 min peyğəmbər gəlir, 124 min. Onun gəlir ki, insanlar necə nankordular. Yəni, baxmayaraq o peyğəmbərlər, möcüzələrlə gəliblər. Peyğəmbər sallallar isə dedilər ki, ayı böl. Ayı bölü mən gətirək. Elə bildilər ki, bacarmayacaq. Ay bölündü. Ay bölündü, Allah tala böldü. Peyğəmbər sallallar isə, Allah tala böldü ayı. Lakin buna baxana, yenə iman gətirmədə, qəlib edilər insanlar. İndi də insanlar qəribədir. Bəzilər inanmır, deyirlər, necə ay bölünüb. Sonra Amerikanlar nasıl da dedilər ki, ayda çat var. Tapıblar ayda çatı. Deyirlər, hə, əgər Amerikanlar düşsə deməli düzdür. Hansı ki, Quran 14 əsrindən qədər deyib. Görürsən, insan nankordur. Nankordur. Heç nə, heç nə. Valla ki, inanmır hələ, nankor. Deyir, Quran-ı Kerim-i Muhammed yazıb. Avam. Ama Muhammed sallallahu aleyhi ve sellem Kur'an-ı Kerim yazabilirdi. Yazıp okuyabilmirdi. Hele bir ihtilaftı Peygamber sallallahu aleyhi ve sellem. Ömrünün sonunda yazıp okuyabildi yoksa yok. O hele bir ihtilaftı. Alime aslında. Her zaman ne dedi ki bilmedi. Lafet de yazıp okuyabilseydi hele kitabı kim yazabilirdi? Özellikle tecrid olunmuş, dünyadan tecrid olunmuş bir yer. Heç kez, heç yanda da olmayıb. Suriyada gök Şam'a gelmeyi kervanla azad, onlarım səhih deyil, uydurma deyil. Heç yanda olmayıb. Atası da elədi de olmamış, dünyasını değişti, anası da cavan ikən və heç də tərbiyə də görmədi. Valideynlər və ya ailəsində alim olmadı ki, öyrətsin onu. Şübhə yeri yoxdur. Şübhə yeri yoxdur işməyə. Lakin bunu baxmayaraq, deyirlər ki, Muhammed sallallahu aleyhi ve sellem Quran-ı özü yazıb. Ama bu ne için ki gafildi, bilmir ne var. Orada öyle şeyler var Muhammed bilmirdi. Hiç kes bilmirdi o vaxtı. Allah'tan başka. Ona göre insanlar kardeşler çok təsir, nankor çok sevim. O boyda neymetin müqabilinde hələm deyir ki, ay yox, ne için belə, yox, ne için belə. Ona göre kardeşler, bu əqiq mərasimi, bu diqqətdir, o boyda əzəmətli din insana qiymət verir.
Və bunu dəyərləndirmək lazımdır qardaşlar. Bu hələ belə deyil. Belə məclisdə. Və insanı Allah Taala uca tutub həmişə. Və lakin insan Allahı uca tutur. Bəziləri gedir qəbrə. Bəziləri bu zor ibadət edir. Və s. Çox təəssüf. Ona görə qardaşlar, yəni kifayətdir ki, ucalığından mələklərə dedi ki, Adəmə səcdə eləyin. Mələklərə əmr etdi ki, Allaha səcdə eləyin. Ona görə orada da işarə var ki, iblis imtina elədi, təkəbbürlü elədi, əbədiyyən cəhənnəmə düşdü. Cəhənnəmliyi də əbədiyyən. Sadəcə fürsət verib ki, özü istədi fürsəti ki, ver, fürsət, bacardığımı alladacam. Sənin qullarından. Dedi, allada biləcəksən, bir dənə Allah... Bir də müxlislərdən başqa, kim Allah'a ixlasla ibadət edəcək onlardan başqa, Allah da bilərsən. Və imtihan kimi onu bıraxdı. Aydındır. Yəni, görün bir dənə səcdə eləməyən, aha bu havası nə oldu? Allah, ona görə bunların hamısı işarədir qardaşlar. Ağıl sahibi, ağlı olan belə hadisələrdə ibrət götürməlidir, tövbə eləməlidir. Peyğəmbər sallallahu aleyhi ve sellem gündə 70-100 dənə tövbə istəğfurlar edirdi. Deyirdi, Allah mənə bağışla, Allah mənə bağışla. Vahi insanlar görsən necə nankordur. Və öldürürlər bir-birlərin və hadisələr özünüz görsün dünyada nələr baş verir. Özü də çox təəssüf ki, bəziləri baş kəsirlər İslamın adı ilə. İslamın adı ilə. Göstərlər videoları və s. İslamın adı ilə insanları öldürürlər. İslamın adı ilə insanları patladırlar, uşaqlar ölür, qadınlar ölür. Fərqi yoxdur kimdir, fərqi yoxdur xristiyan, yahudi, fərqi yoxdur bütpərəz. Öldürü olmaz, olmaz. İslam qadağan eləyir. Gəyib bazarda adam özünü patladar, gəyib metroda adam özünü patladar. İslam da öl qardaşlar. Lakin təəssüf ki, İslamın adı nədir? Görün nə gündədir, abu hava, görün nələrə ehtiyac var, savada ehtiyac var, düzgün sağlam dəvətçilərə ehtiyac var və s. Bu problemlərdir, bəziləri ümmətə aiddir, bəziləri insanların özünə. Əsas odur ki, düzgün başa düşəsən hər şeydə. Düzgün yanaşasan məsələyə. Əsas odur. Başa düşdün, əlhamdülillah. Lə ilə həlləllah, Muhammed Rasulullah, düzgün başa düşdün, ondan sonra hamısı əladır. Ondan sonra namazı da düzgün başa düşəcəksən, zəkatı da, həcci də, orucu da və s. və s. və s. Lə ilə həlləllah, Muhammed Rasulullah, düzgün başa düşməsin. Heç nə, ondan sonra belə və gəldi eləyəcəksən. Və Allah subhanətə alə bu balaca dünyaya gələn uşağı salihlərdən eləsin. Allah onu dində inşallah sabit etsin və Allah müsəlmanlara kömək olsun. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.